ARB TV-nin səhər-səhər proqramının bu dəfəki qonağı əməkdar artist Aygün Bəylər olub. Millazın məlumatına görə o ilk olaraq toy xəbərindən danışaraq bunun yalan olduğunu etiraf edib. Mən bir açıqlama edəcəm, hamınız şoka düşəcəksiniz. Onda gərək ARB mənə güclü qanarar versin. Deməli, mənim ayağım Moskvada tutulmuşdu. Zəng edib dedim ki, axsayıram, hündürdabanı geyinmək lazımdır. Mən də bunu geyinsəm, ailəm deyəcək. Həkim deyir ki, bunu geyinməlisən ki, ayaq düzəlsin. Mən də papaqla nə hündürdaban geyinim. Bildim ki, ələ salacaqlar. Dedim, nə edim, mən sonradan ələ salmasınlar. Pulum yoxdur ki, gündə bir paltar geyinim. Geyindirdilər mənə hündürdabanı. Dedim, mənə pis şeylər deyəcəklər. Qoy, mən yaxşısını deyim. Hündürdabanı qoydum, adını da qoydum ki, ərə gedirəm. Heç yerdə deməmişəm, partlayacaq bu. Sonda Aygün Bəylər bu xəbərin məhz reklam xarakterli olduğunu da gizlətməyib. Artıq utanırdım, ağsaqqallar təbrik edir. Deyirəm, fikir verməyin, şov biznesə bu lazımdır. Layihə edən bir nəfər mənə dedi ki, bu xəbəri yay hamı yazacaq. Birinci bunu reklam elə, amma layihə etsən heç kim yazmayacaq. Dedim, inanmıram. Göpə bastım, əcəb etdim. Statın sonu.